23-cü söhbət. Oktyabr ayının ilk günləri olduqca darıxdırıcı keçirdi. Kənd ki kənd. Nə vaxt keçirməyə macal var, nə də ki bir yer. Hamı da bu həyata alışıb. Analığım ötən il ölüb. Görünür, bacım böyüdüyündən atam evə təzə arvad gətirməyib. 3 nəfərlik ailəmizin sayını artırmaq lazım idi. Atamın 1-2 dəfə eyhamlı danışıqlarından da sezilirdi ki, evlənməyimi çox istəyir. Doğrusu evlənmək öz ürəyimdən də keçirdi. Fransadan ayrıldığım bu 2 ildən artıq müddətdə Etel'i barmaqla saylası qədər az xatırlamış, hər dəfəsində də özümü lənətləmişdim. Gərək Etel'i özümə bu qədər bağlamayaydım. Bəlkə də anası Madam Faisfeller'in dediyinə vaxtında əməl etsəm, indi Etel'dən xəbərsiz bura gəldiyim üçün vicdan əzabı çəkməz, heç nə olmayıbmış kimi həyatıma davam edərdim. Amma onu hər xatırladığımda az qalırdı ki, ürəyim yerindən çıxsın. Elə buna görə də evlənməyimin onu unutmaqda əsas şərt olacağı qənaətinə gəlmişdim. Seçim etməliydim. Ya hər gün ümitsiz xatirələrlə dalaşmalı, ya da məğlub olmaq qorxusundan xilas olmalıydım. Düzü bacım da kəndimizdən evlənə biləcəyim bir neçə qız göstərmişdi. Amma heç biri ürəyimə yatmırdı. Hətta bir dəfə bacımın mənə göstərdiyi qızlardan biri onun qabağını kəsərək, "Məni İbrahimə niyə almırsınız?" deyə soruşub. O da cavabında, "Qağam heç kimi bəyənmir" deməyi ilə qızların arasında mübahisə düşüb. Bəlkə də kişi ürək sirdaşı seçmək istədiyi qadın haqqında heç kimə heç nə deməməlidir. Bəlkə də bu düzgün deyil. Amma hərdən danışmamaq da adamı dəli edir. Kənd qızlarına qarşı tərəddüdüm, onların çoxunda mənə qarşı maraq oyatmış, görəsən İbrahim kimi alacaq deyə söhbətlər gəzirdi. Atam məni nə qədər tələstirsə də yenilik olmur, günlər bir-birini əvəz edirdi. Payızın öz gücünü yarpaqlara göstərdiyi günlərin birində, elə bil hansısa gözə görünməz bir qüvvə məni onlara apardı. Gülzar araz boyundan yığılan qamışla həyət bacanı süpürürdü. Evdə olmadığını bilə-bilə ondan qardaşı qənini soruşub geri qayıtdım. Kəndin içi ilə sərgərdan-sərgərdan gəzə-gəzə Cahangir adlı oğlunu müharibədə itirən Bayram kişinin evinə çatdım. Gülzarla ilk dəfə söhbət etdiyim quyu düz həmin evin yanında idi. Bayram kişinin böyük qızı Münəvvər quyudan su çəkirdi. Yaxınlaşıb salam verdim. Salam əvəzinə acıqla, "Sən niyə özündən başqa heç kimi bəyənmirsən?" deyərək, hirslə vedrəni quyuya tulladı. "Onu kim deyir, ay Münəvvər?" Sual verdiyimə peşman oldum. Qız elə bil himə bəndimiş. Kəndin ayağından tutmuş başına qədər bütün qızları ad-bad sayaraq, "Minnətin olsun," dedi. Birdən, "Hər şey elə indi həll olunmalıdır" fikri beynimə düşdü. "Bilirsən," dedim, "mənə kömək etsən, xoşuma gələn qızı qaçıraram." Gözləri bərələn Münəvvər, "Kimdi o elə?" deyərək, təzə xəbər eşitməyinə sevindiyini gizlədə bilmədi. "Deyəcəm, amma gərək kömək edəsən." Bic-bic gülümsünərək onun cavabını gözlədim. "Yaxşı, tez ol, ürəyim üzüldü. De görüm, kimdi o bəxtəvər?" soruşmaqla kifayətlənməyən Münəvvər 48 olub əl çəkmədi. Gülzarın adını çəkməmiş, ona and içdirdim ki, heç kimə bu barədə heç nə deməyəcək. Əli ağzında qalan Münəvvər mənə onu qaçırmaqda kömək edəcəyinə söz verdi. Elə həmin dəqiqə Gülzarı qaçırmaq üçün fürsət olduğunu düşündüm. Bakıda dəmir yolu vağzalından aldığım sabunu Münəvvərə xaricdən gətirmişəm adı ilə verəndən sonra quru çaya getdim. Təxminən 2 saata yaxın vaxt keçdi. 3-4 qızın quru çayın yanı ilə oturduğum çalaya yaxınlaşdığını görən kimi yerimdən durdum. Güya rastlaşdığımıza hamıdan çox Münəvvər təəccübləndi. "Sən burada neynirsən?" deyərək Gülzarın arxasına keçib işarə elədi. Hələ də nə baş verdiyini anlamayan Gülzar geri çevrilib ağzını açmaq istəyirdi ki, onunla gələnlərin günahkar baxışlarından şübhələndi. Qızlara yaxınlaşıb gülə-gülə,
Mən Gülzarı qaçırdığımı atama birinci xəbərləyən muştuluq alacaq deyəndə yazıq qız aldadıldığını başa düşdü. Muştuluq sözü ağzımdan çıxan kimi "Ay qızlar, nə durmusuz? Rəcəbalı dayını soymaq lazımdır" deyərək qışqıra-qışqıra çay yuxarı bizə doğru qaçışdılar. Dili dodağı quruyan Gülzar birdən ayıldı. Üz-üzə dayandığımızdan qaça bilməyəcəyini dərk etdiyindənmi, ya qorxduğundanmı qabağımda yerə çökdü. Dizlərimi qucaqlayaraq, "İbrahim, məni bədbəxt eləmə" dedi. Dedi ki, məndən yaşca çox kiçikdi. Hıçqıra-hıçqıra, "Burax yedim, qağa məni gözləyir" dedi. "Nə olar?" dedi. "Yazığın gəlsin, kənddə rüsvay olaram." Var qüvvəmlə onu bağrıma basaraq, "Gülzar, biz xoşbəxt olacağıq" dedim.